Xalq artisti Brilliant Dadaşova intihar edən 8-ci sinif şagirdi Elina haqqında danışıb. Axşam azın məlumatlarına görə, müğənni hər şey daxil verilişində deyib ki, 3 gecədir yata bilmir. Uşağın özünü atmasına görə gecələr yata bilmirəm. Biz ağır gündə 20 yanvarda küçəyə çıxan xalq. Nə oldu? Biz belə vəhşiləşdik. Bir-birimizə qarşı amansızlaşdıq. Bunlar mənə təsir edir. Gələcəyimiz bu gedişlə çətin olar. Həmin direktoru işdən çıxartmaq kifayət deyil. Ona cəza verilməlidir. Ölkə başçısı insanlar üçün nələr edir? 10 milyonuncu sakinə olan diqqəti gördük. Uşaq intihar edir, həyatına son qoyur. Qalxıb deyir ki, əxlaqsız ailədəndir. Gör sən bizə bunu deyirsənsə, uşağa nələr demirsən ki, o intihar edib. Bundan sonra özümə gəlmək üçün mənə bir ay vaxt lazımdır.